Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet eləməyi tövsiyə edirəm. Yadınızdadırsa mənim mövzum budur. Biz zəmanə imamının, imam zamanın xatırlanması haqqında danışacaq, zikr haqqında danışacaq. Çox yad eləyək zəmanənin imamını. Çox yada saldıqca sevgimiz ona artacaq. Sonra bilirsiniz artıq necə olur? Birini özü vadar edirsən xatırlatmağa, xatırlatdıqca sevirsən, sevəndən sonra da qopa bilmirsən. Elə ki, başladın imam zaman ətri verməyə, onda görürsən ki, sənin yanından keçənlər də hiss edir ki, bu başqa adamdır. Bax, şəhidliyə belələri seçilir. Belələri seçilir. Müxtəlif vasitələrlə bizim zamanımızın imamını yad eləyək. Sübh namazına oyananda, sübh namazı qılanda arxasınca əhd duası oxuyaq. Əhdimizi hər gün təzəliyək. Çox tərbiyəvi əhəmiyyəti olan bir duadır. Yad eləyək, yada salaq. Çünki zikir əqidənin güzgüsüdür. Əqidə nədir? Əqidə nə isə qəbul eləməkdir. Elədir. Əqidə bir şeyi qəbul etməkdir. Amma bu azdır. Mən filan şeyi qəbul elədim, bu azdır. Filan şeyi sən qəbul edirsən, onu cana oturtmaq, ruha oturtmaq ki, mən doğrudan qəbul edirəm, əsas yolu zikirdir, yad eləməkdir. Qəbul etdiyi çox yad elə, çox düşün barəsində yavaş-yavaş ruhuva hopacaq o qəbul elədiyin şeylər. Canva oturacaq. Sən denən nə haqqında düşünürsən, mən deyim əqidən nədir? Əqidə belə deyil, müsahibə verəsən, deyəsən əqidən nədir? Deyim tohid, Allah təkdir. Əqidə bu deyil. Əqidə budur ki, bu tohid haqda nə qədər düşünürsən, nə sənin düşüncə və hakimdirsə, sən əqidədəsən. Əqidə belə şey deyil, bir dəfə qəbul elədim, bəsdir. Əqidə budur ki, qəbul elədiyin şeylər haqqında düşünəsən, onu çox yad eləyəsən ki, hopsun canıva, sonra deyəsən ki, mən qəbul elədim, həqiqətən. Quranda bəzi adamlar haqqında deyir, onlar kafirdir. Məsələn, deyir, dünyanı sevən adamlar kafirdir. Baxmayaraq ki, namaz qılır. Çünki daha çox dünya fikrində daxı. Bunun əqidəsi düşündüyü qədərdir. Düşündüyünə adekvatdır. Əbu Cəhl də deyirdi ki, mən inanıram ki, o peyğəmbərdir, o yalandan şüdür. Demək, peyğəmbərliyini qəbul edirdi. Qəbul edirdi. Çox adamlar həqiqətləri qəbul edə-edə cəhənnəmə gedəcəklər. Həqiqəti ruha hopdurmaq lazımdır. Onun da yolu onun haqqında düşünmək, onu yad eləməkdir. Gərək zikir proqramı olsun. Axşam biz soruşaq ki, özümüzdən ki, mən bugün nəyin fikrində idim? Bu önəmlidir. Ölümü qəbul edirsən? Bəli. Ölümü qəbul edir. Hamı qəbul edir. Amma zikrul maut deyir hədisdə. Zikrul maut nədir? Yəni, ölümü yada salmaq. O təsir edir adama. Ölüm haqqında düşünmək təsir eləyir, onu yad eləmək təsir eləyir. Zikir qəbul elədiklərimizi ruhumuza hopdurmaq mexanizmidir. Bir şey qəbul elədik, çox düşünəndə başlayırıq inanmağa, yoxsa ki, yox. Allahı qəbul edirsən, bəli. Allahı qəbul edirsənsə, 5 namaz qılacaqsan günə. Nə üçün? 5 dəfə ən azı yada salasan, gərək ki, ruhu hopsun, hopsun. Namaz zikir, dəqimiz salat əli zikri, namaz qıl məni yad edəsən. Hədis buyurur ki, mən tərəkəs salah mütəammidən, fəqət kəfər, kim namazı qəsdən tərk eləsə kafir olacaq. Nə üçün? İnanmışdı ya, qəbul edirdi. Amma namaz qılmamaqla inandığını yad eləmədi deyə axırda inkar eləyəcək. Ona görə deyin, namazsız qalmayın. Namaz sizə inandığınızı xatırladır, düşündürür o haqqında, onun haqqında düşünürsünüz. Axşam yatmamışdan qabaq, təkcə əməlləri incələməyək, mən namaz qıldım. Deyin ki, mən bu nəyin fikrində idim? Bax, çox mühüm məsələdir. Şəxsiyyətin odur, inandığın odur. Nəyin fikrindəsənsə inandığın odur. Gün ərzində fikrim, zikrim nə idi? Nə haqda düşünürdüm? Məhəbbətdən dəm vurmaqla düzələn şey deyil. Sevdiyi gərək yad eləyəsən. Bir zikir məclisləri cənnət bağlarından bir bağdır. Cümə günləri məhrum olmuşuq cümə namazından. Buyurur ki, fəsav ilə zikrillah. Namaza demir, Allahı yad etməyə tələsin. Cümə namazı nədir? Cəmat bir yerə gəlir, zikir məclisi təşkil edir. Peyğəmbər buyurur ki, o cənnət bağlarından bir bağdır. Zikir məclisi, hamı 5-10 nəfər toplaşır, Allahı yada salır, biri danışır, hamısı dinləyir ya. Zikir deyirlər, əzadarlıq məclisi də elə,
Allah'ın cennet bağlarından bir bağdır. Çünkü Allah'ın zikri var orada. Ona göre adamın ruhu dincelir o məclislerde. Ve zikrin mövzularından bir Əhl-i Beytdir. En çok yad eləməli olduğumuz mövzulardan bir Əhl-i Beytdir. Hansısa münasibətlərdə yox, mövludda, şəhadətdə, aşurada yox. Her gün, her gün. İmam Rıza Aleyhisselam buyurur ki, namaz vaxtı, her namazdan əvvəl Allah'ı, Peyğəmbəri ve imamlardan birini yada salın. Ariflərdən bəzisi deyir ki, namazdan qabaq deyin, Əssəlamu aleykə ya Abu Abdullah, təkbir deyin. Təkbirlə namaza daxil olun. Biz niyə görə? Çünki Allah'ı yad eləməyi asanlaşdırır. Ax, Allah'ı təsəvvür eləmək mümkün deyil, mücərrətdir. Xəyaldan təsəvvürün fövqündədir. Allah bunları ona görə qərar verib, insanların içindən seçib ki, onlar vasitə olsunlar. Allah'ı birbaşa zikr eləmək çətin olduqda, bunlar Allah'ın vəcihidir, vəcihullahdır. Vəcihullah, Allah'ın yəni zuhur elədiyi məqam. Amma bizimlə ortaqlıqları var, axı insandılar, onları yad eləmək asandır. Ona görə də onları yad eləyək, yada salaq. Hər gün yad eləyək. Ayetullah Behçet Arif idi də deyirdi ki, sənin sözün öz qulağına çatmamış imam zamanın qulağına çatır. Səsin bir surəti var da, bəzi şey var ki, görürsən ki, özü surət, səsini qabaqlayır. Səsi gezişir. Deyir ki, səsin surəti nə qədər, məsələn, ağızdan çıxıb qulağa çatana qədər. Deyir, imam siz o qədər yaxındır ki, siz hələ özünüz öz duavızı eşitməmiş, zikrinizi eşitməmiş, o eşidir. O eşidir, onun ürəyi sizlə döyünür. Ürəyi sizlə döyünür. Allah onu insanlardan seçir. Onları yad eləyək, imam zamanı yad eləyək ki, Allah'ı yad eləmək asan olsun. Yoxsa deyin, namazda necə eləyim, diqqət eləyim. Namazda diqqət alınmayacaq. İmamdan başla, imamın zikrindən başla. Allah'ın vəlisi ilə əlaqə yarat. Necə əlaqə yarat? Hər bir işi oyla əlaqələndir. Birinə küçədə sədəqə verirsən, dinən ki, sənin zuhurun yaxınlaşması üçün eləyirəm. Bir gün gələcək ki, bu yoxsullardan biri tapılmayacaq, mən ona sədəqə verim. Birinə bir xidmət eləyəndə, mən əskərlər də məni arada eşidir, tövsiyə eləmişəm, demişəm ki, hər bir döyüşdə, hər bir anınızı imam zaman zikri ilə eləyin. Deyin ki, biz dünyanı küfürdən, zülümdən təmizləyirik onun yolunu açmaq üçün. Bizim savaşımız bu qədər qlobal savaşdır. Bunu bir milli məsələ kimi də mən qəbul eləmirəm. Bunlar bizim düşmənimiz olduğuna görə yox. Günü gündən onların həyasız simasını görürsünüz. Onlar insanlıq düşmənidir, bəşəriyyət düşmənidir. Onlar gəlir deyir ki, Şuşa deyir ermənilərin döyünən qəlbidir. Görün həyasızlığın həddinə baxın. Bunlar heç bir norma, prinsip qəbul eləməyən rəzil məxluqlardır ki, bunlar bəşəriyyətə düşməndir və bizim əskərimiz bəşəriyyətin boynuna haqq qoyur. Mən əminliklə deyirəm ki, yolu təmizləməklə imam zamanın yolunu açır, imam zamanın zuhuruna zəmin yaradır. Əskər bu düşüncə ilə meydana girəndə əzmi daha çox olur, şücaəti daha çox göstərir. Bunlar Ənsarullahdır, Allahın yardımçılarıdır bizim əskərlərimiz. İmam zamanın əskərləridir, imam zamanın səhabələridir, ona dəstək verən insanlardır. Bunu tam məsuliyyətlə mən deyirəm. Ona görə də aparıb ona bağlayanda, imama bağlayanda hər bir işdə adam qüdrət tapır. Ordunun da qüdrəti təkcə texnik təminatında deyil. Orduya ruh lazımdır. Şükür Allaha bu ruh bizim orduda var. O ruhu böyütmək üçün bütün hərəkətləri qüdrət mənbəyi olan Allaha və onun vəlisinə bağlamaq lazımdır. İmama bağlamaq lazımdır. Allah onları seçir, izin verir ki, bizə şəfaət eləsinlər. Onlar, inanın mənə, Allah şahiddir bu sözlərimin doğruluğuna. Günahkar axtarırlar bizim aramızda. Biz bilmirik imamın işinin adını. İmam yəni nə, nə işlə məşğuldur? İmam neyinir indi, funksiyası nədir? Bir neçə işi var, bir də budur ki, günahkarların əlindən tutub Allahla barışdırmaq işidir. İşlərin adı budur. Axtarırlar bizim əməllərimizdə ki, bu günahkardır, gedim ağız açım, bağışlansın. Allah'a tərəf aparsınlar. İnsanlar var ki, Allah onlara qəzəb eləyir, imam dua eləyir, Allah onları bağışlayır. Elə hamımız beləy. İmamın duası ilə bağışlanır. Bunlar qaydalardır. Ona görə deyirlər, istiğfarla yanaşı, həmişə salavat da deyin. Bu zikirləri deyin ki, Əhl-i Beyt sizə kömək eləyə bilsin, əl üzdən tuta bilsin. Sənə kömək eləmək istəyir, sadəcə bir dənə çağırmağın lazımdır. Çağır da dua çatsın. Çağır sənin da dua çatsın.
Onların sevgisi çok şiddetlidir bize. Çok şiddetlidir. Allah gönderir bunları ki, git bunları mənə tərəf gətir. Onların funksiyası bundan ibarətdir. O kadar bizi sevirlər ki, qiyamətdə bəhanə qoymurlar bizə. Qiyamət günü bizə deyəcəklər ki, sizi sevən belə adamlar vardı, niyə istifadə eləmədiniz? Bunlar axı sizi canlarından çox sevirdilər, sizin uğrunuzda hər şeyini verməyə hazır idilər. Bu kadar sizə sevgisi olan insanlara tərəf niyə üçün getmədiniz? Niyə onlara tərəf? Bir dənə çağırmağınız lazımdır, niyə çağırmadınız? Bütün peyğəmbərlər bizim peyğəmbərimizin sevgisi ilə yaşayıb. Hədislərdə var. Hamısı onun xəyalı ilə yaşayıb. İşləri ona görə böyük olub ki, ona müqəddimə hazırlayıblar. Züleyxa haqqında mən hədisdə oxumuşam. Deyir, Züleyxa sonradan tövbə eləyir və Həzrəti Yusifə qovuşur. Həzrəti Yusif deyir, axı sən niyə görə mənə bu qədər eşqin, məhəbbətin var idi? Deyir, sənin əxlaqın, davranışın, zahirin, batının məni cəzb eləyirdi. Ondan sonra deyir ki, amma sonuncu peyğəmbəri görsəydim, məni də unudardın. Züleyxaya deyir. Züleyxa deyir ki, hə, düz deyirsən, o çox gözəldir. Deyir, axı, hardan bildim, mən dedim, sən dedin, düz deyirsən. Dedi, sən onun adını çəkdin, onun məhəbbət ürəyimə daxil oldu. Mələk gəlir, vəh mələk deyir ki, Yusif, Züleyxa düz deyir. Həqiqətən də ürəyi peyğəmbərə istəklə, sevgiyle, məhəbbətlə doldu. Görməmiş aşıq oldu peyğəmbərə. Biz onun ümmətiyik. Mən hədislərdə görmüşəm ki, peyğəmbərlər həsrət çəkib ki, kaş onun ümmətindən olardıq. Özündən yox, ümmətindən. Onun ümmətindən olardıq. Biz onun ümmətiyik. Amma biz bəhrələnmirik ondan. Biz ondan istifadə edə bilmirik. Pis mənada yox, müsbət mənada bəhrələnməkdən söhbət gedir. Biz inansaq ki, İmam Zaman adımızla bizi tanıyır. İmamlar neçə dəfə deyib ki, biz sizi ümumi dua eləmirik, deyir, filan kəsin çətinliyi var, onu həll elə. Adam imam tanımayanda deyir, əşi, bu milyonlarla insanı bunlar necə tanıdılar. Başa düşmür ki, imam böyük bir ruhdur. İmam valideynidir bəşəriyyətin. Onun ruhuna hamı sığışır və o ruhu onun eyni zamanda yüzlərlə insan üçün dua eləyə bilir. İmamət mərifəti bu deməkdir. Və deyir, biz başa düşmürük, biz ümumiyyətlə anlaya bilmirik ki, onlar tək-tək bizim halımıza, əhvalımıza yanır, dua eləyir, bizimlə məşğul olurlar. Fikri bizim yanımızdadır. Fikri bizim yanımızdadır.